Azərbaycanda icra başçısı ilə xanım müğənninin rəqsi böyük marağa səbəb olub. Belə ki, Manşet Azın yaydığı video görüntüdə tanınmış müğənninin Nüşabə Baxışova toyda ifa edərkən Tərtər rayon icra hakimiyyətinin başçısı Müstəqim Məmmədov rəqs etməyə başlayıb. Sonra onlar oynayan zaman icra başçısı ilə məclisə gələn vəzifəli şəxslərdən biri xanım ifaçıya pul verib. Sözü gedən anlar kameraya tuş gəlib. Həmin görüntüləri təqdim edirik.